Hər vaxtınız xeyir, hamını salamlayıram. Xoş gördük. Hər vaxtınız xeyir olsun. Çox sağ olun. Bizim demək silsilə webinarlarımız davam edir və həmişə olduğu kimi bugün də canlı efirdəyik. Bizim demək bugünkü mövzumuz turizm və sosial xidmətlər üzrə Bakı Dövlət Peşə Təhsil Mərkəzi və bu peşə təhsili mərkəz müəssisəsində karyera seçimi üçün, karyera imkanları üçün mövcud olan ixtisaslar, mövcud olan imkanlar və təbii ki, bu peşə təhsil müəssisəsi ilə indiyə qədər demək işləyən, işə götürənlərimiz də buradadır, məzunumuz da buradadır və onlar öz təcrübələrindən sizə danışacaqlar. İlk növbədə istəyərdim hamını təqdim edim. Demək, Kifayət Bayramova, özünüzü təqdim edin, Kifayət xanım. Salam, və sosial xidmətlər üzrə Bakı Dövlət Peşə Təhsil Mərkəzinin tədris istisalat müavini Kifayət Bayramova. Tahir müəllim, siz özünüzü təqdim edin. Mən Tahir Məmmədov, AF City Baku Otelinin icraçı direktoruyam. Və 8 ilə yaxındır ki, müxtəlif otellərdə menecer vəzifəsində çalışıram. Sevinç xanım, siz özünüzü təqdim edin. Mən JW Marriott Abşeron Baku Otelinin HR direktoruyam. Nərminə xanım, siz özünüzü təqdim edin. Hospitalika MMC, hansı ki, Bulvar Said Nobel Otel, insan resursları üzrə direktor. Anar Qasımov, siz özünüzü təqdim edin. Aman, salamlayıram. Qasımov Anar, Fairmont Otelin böyük aşbazı. Və bizim həmin demək peşə təhsil mərkəzinin məzunu olan Həsən Babayev, siz də özünüzü təqdim edin. Hər kəsə salamlayıram. Enlay Bespot MMC-nin sahibi. Çox yaxşı. Elə isə artıq webinarımıza keçək. Demək, bugünkü webinarda bizim demək, Azərbaycanda turizm və sosial xidmət üzrə ixtisaslaşan peşə təhsil mərkəzindən danışacağıq və onu da qeyd edim ki, turizm Azərbaycanda inkişaf sahədə doğrudan da kadr hazırlığına, çox keyfiyyətli kadr hazırlığına çox ehtiyac var ki, bu da yəni hər bir ölkəyə qonaqlar gələndə, hər bir ölkənin turizmini yəni qabağa çıxartmaq istəyəndə birinci onun mədəniyyəti, onun kulinariyası təqdim olunur. Və bizim də missiyamız odur ki, bu sahədə kadr hazırlığında mükəmməl işlər ortaya qoyaq. Bildiyiniz kimi hazırda peşə təhsil müəssisələrinə qəbul keçirilir və peşə təhsil müəssisələrinə gənclərimizə düzgün peşə seçimində karyerasını bu sahədə qurmaqda demək hazırda müvafiq istiqamətləndirmələr aparılır, marifləndirilmələr aparılır. Və çox istərdim Kifayət xanım hazırda öz demək məktəb peşə təhsili mərkəzi haqqında danışsın. Kifayət xanım deyə bilərsinizmi, sizdə hansı ixtisaslar var və nəyə görə gənclərimiz sizin peşə təhsilini seçməlidirlər? Yəni bir peşə təhsili mərkəzi olaraq. Çox sağ olun, təşəkkür edirəm. Dedim ki, turizm və sosial xidmətlər üzrə Bakı Dövlət Peşə Təhsil Mərkəzi turizm və qonaqpərvərlik və eyni zamanda xidmət sahələri üzrə ixtisaslaşmış bir peşə təhsil mərkəzidir. Və təbii ki, biz bu günləri turizm və xidmət sahələri üzrə kadr hazırlığı həyata keçirən bir peşə təhsil mərkəzi olaraq bu günləri 2020-2021-ci tədris ilində 19 ixtisas üzrə kadr hazırlığına demək start verilmişdir. Və qeyd etdim ki, turizm istiqaməti üzrə turizm təşkilatçısı, mehmanxana inzibatçısı, turizmdə İAŞ üzrə mütəxəssis, aşbaz, qənunatçı
şirniyatçı, oteldə konsiyej və digər xidmət sahələri üzrə dərzi, bərbər, bərbər vizajist, manikürçü, sığorta işçi, kompüter operatörü və s. digər ixtisaslar vardır ki, xidmət sahələri üzrə, bu sahələr üzrə kadr hazırlığı həyata keçirilir. Mən qeyd etmək istərdim ki, biz turizm və xidmət sahələri üzrə kadr hazırlığını həyata keçiririk 2016-cı ildən etibarən və bu istiqamət üzrə bizdə bir yarışma mövcuddur ki, biz təhsil alan, bizə müraciət edən gənclərin praktiki təlim və təcrübələrinin məhz tədris ilinin əvvəlindən etibarən sənayedə təşkilini həyata keçiririk. Bunun üçün iş götürənlərlə sıx əməkdaşlıqlarımız vardır və bugünləri webinarımızda da bir neçəsi bizimlə birlikdə burada iştirak edir və biz bu əməkdaşlıq istiqamətində tədris ilinin əvvəlindən etibarən nümayəndələrinin məhz bizdə təhsil alan gənclərlə görüşünü təşkil edirik. Onların hətta ixtisas seçimlərində bilirsiniz bizdə bu ildə pilot layihə çərçivəsində İki ixtisas üzrə qəbul prosesinə start verilmişdi və biz həmin işə götürənlərlə birlikdə də məhz bu ixtisas seçimində iştirak etdik və bacarıqlı və səriştəsi olan gəncləri bu sahədə daha da təkmilləşdirmək və onların sənayedə səriştəli bir kadr kimi formalaşması üçün imkanlar yaradırıq. Bundan əlavə qeyd edərdim ki, mərkəzimizdə kadrların kariyer imkanları üçün müxtəlif beynəlxalq səviyyəli təlimçilər tərəfindən təlimlər təşkil olunur, bir sıra usta dərsləri keçirilir. Bundan əlavə karyera günlərinin keçirilməsi həyata keçirilir, bir sıra sənaye nümayəndələrinin iştirakı ilə tələbələrə karyera imkanları yaradılır. Daha sonra bir sıra onların stimullaşdırılması, bir sıra nailiyyətlər əldə etmələri üçün bir sıra yarışlarda iştirakı təmin olunur və çox sevindiricidir ki, bu tələbələrdə bir müsbət bir stimul yaradır ki, onlar da bu sahədə özlərini daha maraqlı, daha bir səriştəli bir kadr kimi görürlər. Qeyd edim ki, təkcə 2019-cu ildə demək ikinci İslam demək kulinariya yarışı keçirilmişdi və bu demək beynəlxalq yarışmada 20 demək dövlətin iştirak etməsinə baxmayaraq bizim mərkəzimizin tələbələri 9 demək nominasiya 9 medal üzrə qalibiyyət əldə etmişdilər ki, bunlardan 4 qızıl, 4 gümüş və 1 bürünc medalı nümunə kimi göstərə bilərəm. Həmçinin mən kariyera haqqında qeyd edə bilərəm ki, biz təkcə Azərbaycanda deyil, eyni zamanda bir sıra xarici ölkələrlə əməkdaşlıq imkanları yaradılmışdır mərkəzimizdə və qeyd edim ki, Londonda, Britaniya və Şimali İrlandiya, deməli, Birləşmiş Krallığının krallığında Westminster Kingsway College ilə bizim mərkəzimiz arasında əməkdaşlığa dair bir niyyət protokolu imzalandı. Biz təbii ki, ümid edirik ki, bu əməkdaşlıq istiqamətində bizdə bu turizm istiqaməti üzrə təhsil alan gənclərimizin bir neçəsinin orada bir sıra təlimlərə cəlb olunmasına, həmçinin qarşılıqlı təcrübə əldə etmələrinə şərait yaradacağıq və bundan əlavə, demək, Türkiyə Cumhuriyyətinin İzmir şəhərində bizim yerləşən bir peşə təhsil mərkəzi vardır ki, onlar da turizm istiqaməti üzrə ixtisaslaşmışlar və biz 9-cu ildə bir qardaş məktəb protokoluna imza atdıq və bu əməkdaşlıq istiqamətində biz mərkəzimizin təhsil alan və təhsil verənlərinin demək qarşılıqlı təcrübə mübadiləsinin təşkilini həyata keçirməyi planlaşdırmışıq. Çox sağ olun, Kifayət xanım, məlumatınız üçün çox maraqlı bir məlumat verdiniz və çox sevindirici haldır ki, bizim Azərbaycanın demək turizm üzrə ixtisaslaşan təhsil məsələləri Londonun ən aparıcı və deyək ki, kulinariya, yəni dünyanın kulinariya üzrə ixtisaslaşan ən aparıcı təhsil məsələsindən əməkdaşlıq edir və ümid edirəm ki, gələcəkdə bu əməkdaşlıq çərçivəsi də genişlənəcək və beynəlxalq mübadilə proqramları yaradılacaq və sizə uğurlar arzu edirəm bu əməkdaşlıqda. Eyni zamanda qeyd etmək istərdim ki, bundan əlavə bizim artıq 2015-ci ildən həyata keçirilən iş yerində demək kadrların hazırlanması dair bir başqa da layihəmiz olubdu British Council-la və turizm sahəsində 5 ulduzlu otellər demək bu layihəyə yaxından cəlb olunublar. Və burada bir maraqlı məqamı da göstərim ki, digər proqramlardan fərqli olaraq bu tam dual tipli iş yerində demək təcrübənin tətbiq edilməsi ilə
Yəni tam dual tipli olan bir proqram olubdu və eyni zamanda fərqli cəhətdə ondan ibarətdir ki, işə götürənlər tədris prosesinin hər bir mərhələsində bu proqrama cəlb olunublar. Kurikulumların dizaynında, tədris prosesində müəllim, yəni müəllim kimi ora cəlb olunubdu və eləcə də bura tələbələrə iş yerində mentorluq edilməsi və digər proseslərdə. Mən bu layihədə, yəni bu layihədə iştirak edən eləcə də hazırda burada webinarda iştirak edirlər. İstəyərdim ki, işə götürənlərə olacaq sualım. Bu kadrlara demək gələcək karyeralarında nə kimi imkanlar olur və ümumiyyən turizm sahəsində çalışmaq yəni kimdən tələb edir kadrlardan? Sevinç xanım istəyərdim bu sualı cavablandıra. Buyurun Sevinç xanım. Çok sağ olun. Çok güzel çıxış idi Kifayət xanım. Siz de çok sağ olun. Yani geniş məlumat verdiniz. Hatta bakmayarak ki biz sizinle sıx əməkdaşlıq eləyirik. Bəzi məlumatlar mənim üçün yeni oldu. Yani çok sevindim. Çok sevindim. Ve yadıma gəlir gözəl zamanlar idi. Bir səhv eləmirəm isə 2 il bundan önce Nigar xanım Rus Kansının nümayəndələri bir yerdə sizdə sentyabr ayının 15-i idi səhv eləmirəmsə, açılışa gəlmişdik, orada çıxışlarımız oldu, təbriklər oldu. Birinci, həmin zaman, yəni o proqrama qoşulduğumuz müddət idi. İlk dəfə idi ki, mən qonaq gəlirdim sizin, deməli, liseyə. Çox xoşuma gəldi, yəni təmizlik baxımından mı, uşaqlara olan nəzarət baxımından mı, doğmalıq baxımından, nəzarət deyəndə bir qədər belə çıxır, yəni doğma münasibət, yəni müəllimlər tərəfindən, rəhbərlik tərəfindən, uşaqlara olan doğma münasibət, düzgün onları istiqamətləndirmə və s. və ilaxır və elə bu proqram çərçivəsində tanışdığımız başladı və bundan sonra da çox geniş şəkildə bir yerdə çalışdım. Əlbəttə, deməli, çox gözəl sualdı, maraqlı sualdı. Bir dənə bir məsələni nəzərinizə çatdırmaq istəyirəm ki, biz işə götürən kimi ən maraqlı tərəfik ki, bizə hazırlıqlı deməli, tələbələr gəlsinlər və biz onları işə qəbul edək. Düzgün, təmiz sözümdür. Yəni, imkan daxilində, yəni biz yalnız deməli, kollecilərin liseyin öhdəsindən bunu buraxmırıq. Əlbəttə ki, böyük ülke onlara düşür, onlar seçirlər, gətirirlər, təlimləndirirlər, dərslər verirlər. O yükün müəyyən bir, az olmayan hissəsi də məhz bizim üzərimizə düşür. Və çox gözəl bir layihədir ki, çox gözəl bir addımlardır ki, bizə və internship proqramlarına, təcrübə proqramlarına qoşurlar və biz orada seçirik. Öz ailəmizə həmin uşaqları qəbul edirik, öz ailəmizdə onları bişiririk. Lori dildə desək, yəni doğmalaşdırırıq, su girdi qaba oldu içməli və onlara inanın ki, deməli, safety, təhlükəsizlik qaydalarından, orientation-dən tutmuş, ta ki bizdə keçirilən tədbirlərə kimi bizimlə bir yerdə onlar hamısını iştirak edirlər. Biz international şirkət olduğu üçün, beynəlxalq brand olduğu üçün bizə deməli beynəlxalq miqyasda olan deməli treninqlər də keçirilir. Bu onlayn, hal-hazırda onlayn, əvvəllər hətta nəinki onlayn, həmçinin də yəni gəlirdilər və burada live treninqlər keçirdilər. İnanın ki, yəni bu treninqlərin qiyməti olduqca bahadır. Buna baxmayaraq biz bütün tələbələri həmin treninqlərə qoşuruq və onlar bəhrələnirlər həmin treninqlərlə. Və həmçinin də əlbəttə ki, şeflərimiz, deməli, baş şefdən tutmuş, aşbazdan tutmuş digərləri də onlara doğma münasibət bəsləyirlər və onlara demək üçün incəlikləri öyrətməyə çalışırlar. Burada tək, belə deyək, həmin o seçdikləri ixtisasın incəlikləri deyil və həmçinin də iş və iş qaydaları da onlara öyrədilir. Əlbəttə ki, tam hazır olan, yəni bu müddət ərzində müəyyən bir səviyyə çıxan tələbəni niyə də götürməyik? İnanın ki, elə sahələrimiz var ki, biz həmin sahələrə əməkdaş axtarmaq üçün necə deyərlər, daha müraciət eləmədiyimiz yerlər yoxdur. Əlbəttə, əgər bizim deməli, həmin o istədiyimiz, bizim deməli, gözləntilərimizə uyğun olan bir tələbələr olacaqsa, biz yalnız minnətdar olacaq hamıya ki, belə bir tələbələri bizə yönəldiblər.
Və yenə də təkrar edirəm ki, kimisə gözləməli deyirik. Tək yəni kollecləri və ya məktəbləri gözləməli deyirik. Biz də əlimizdən gələni etməliyik ki, onların pöhtələşməsi, onların hansı ixtisasa yerlənməsində bizim də rolumuz olsun. Çünki maraqlı tərəf bizim özümüzdür. Demiş xanım, yəqin ki, yəni eləcə demək istəyirsiniz ki, yəni iş tapmaq üçün heç də ali təhsilə ehtiyac yoxdur. Sizin və sizin gözləntilərinizi peşə təhsilindən gələn uşaqlar tam doğruldur. Tamamilə düzdür, çünki bizdə elə ixtisaslar var ki, onun üçün ali təhsilə heç bir ehtiyacı yoxdur. Yəni onlar bax sonradan əgər onların özü müəyyən bir səviyyəyə gələndən sonra hesab eləyəcəklər ki, ali təhsilə də üst tutsunlar. Biz yalnız köməkli eləyə bilərik buna, sevinə bilərik. Amma ilkin adımda əlbəttə ki, yox, bizim çox əsasən də atelçilikdə elə inanın ki, deyim sizə ki, bəlkə 50% 50% əməkdaşlar orta yəni təhsili deməli kollec təhsili olmaqla böyük məmnuniyyətlə biz onları götürə bilərik. Yəni ali təhsil olmasının vacibliyi bunun heç bir ehtiyac yoxdur. Çox sağ olun bildirdiyiniz fikrinizə görə. Bəli, doğrudan da yəni bu elə bir sahədir ki, və indi ümumən elə bir dövrdür ki, aşağı pillədən, karyeranın aşağı pilləsindən başlayırsan və ömür boyu öyrənirsən, bacarıqlarını təkmilləşdirə-təkmilləşdirə, yəni menecer səviyyəsinə qədər yəni gəlib çıxmaq olur və burada belə deyək də, hətta siz öz işinizi də qura bilərsiniz, yəni bir sahibkar olaraq özünüzü doğrulta da bilərsiniz. Yəni bunun üçün nəzəriyyəyə əsaslanan, yəni heç də yəni ki, o seçimi etməyə ehtiyac yoxdur. Yəni ki, daha praktik yolla və əmək bazarına daha çox yaxın olan yolla peşə təhsili almaqla öz demək karyeranızda seçim edə bilərsiniz. Mən istərdim ki, bu barədə yəni digər işə götürənlərimiz danışsın. Məsələn Tahir müəllimə sözü vermək istərdim. Bu sahədə ümumən yəni ki aktual belə deyək ixtisaslar turizm sahəsində və işə götürənin daha çox ehtiyacı olan kadrlar barəsində fikrinizi deyə bilərsiniz. Bunlar hansılardır? Yəni hansı ixtisaslar üçün ehtiyacınız var? Çox sağ olun Nigar xanım, hamını salamlayıram bir daha. Biz belə deyək, otelçi olaraq daha çox əziyyət çəkdiyimiz əsasən housekeeping departmanındandır və daha çox ehtiyacımız və daha çox iş dəyişdirən bölmə bu sahədir. Və peşəkar antisanitariya qaydalarını bilən, təəssüf ki, belə deyək, biz müəyyən bir zaman dilimində bunları formalaşdırırıq, amma təəssüf ki, tez-tez yer dəyişirlər və nəticə olaraq bizim işimizin ləngiməsinə gətirir, çıxır bu proseslər. Biz də təbii ki, istəyirik ki, öz kadrımız və o, Semiz xanımın dediyi, o doğmalığı yaradaq, o bir bağ yaradaq ki, işçilər təkcə maaş artımı və yaxud digər həvəsləndirmə belə deyək, məsələlərinə görə bizi tərk edib getməsinlər. Düzdür, bu mövcud pandemiya əlaqədar olaraq çəkdik. Biz də kadr deyək ki, itirilməsinə və yaxud sektorun dəyişdirilməsi kimi proseslər yaşadıq. Mən təəssüflənirəm, ümid eləyirəm, bu yaxın zamanda düzələr inşallah. Biz, belə deyim, atelçilər olaraq, əslində mən özüm şəxsən digər çalışdığım atellərdə də qismən də olsa sizin vurguladığınız bayaqcı dual sistem ki var, hansı ki həm peşə təhsilin görürlər, həm də ki sənayədə çalışırlar. Bunu biz tətbiq eləyirdik. Amma biz yanvar ayında Cənubi Qafqazda peşə təhsilinə dəstək layihəsində Almanya'da iştirak edəndə sırf dual sistemi Almanya'da necə tətbiq edirlər, biz onu müşahidə elədik və özümdə də baxdım ki, yəni biz qismən də olsa əslində bunu tətbiq eləyirik. Amma onların daha da belə deyək, effektiv nələr yanaşmaları belə deyək, mən özüm müşahidə elədim və gələcək inşallah proseslərdə onlardan istifadə eləyəcəm belə deyək. Bizdə də deyək ki, müəyyən bir seçimlə biz peşə məktəbindən uşaqları cəlb eləyirik və deyək təhlükəsizlik qaydalarından tutmuş ilkin yardıma qədər mən inanın bizim digər otelimizdə bir hospitalın yaxınlığındaydı. Biz oranın həkimlərini belə cəlb eləyirdik ki, ilkin yardımda olurdu. Oteldə qonaq da
birdən-birə özündən gedə bilər və biz necə yanaşmalıyıq, hansı prosesləri birinci eləməliyik və əslində düz bildiyimiz səhvləri də bizə öyrətmək etməməli olduğumuz müəyyən şeyləri. Və yanğında mühafizədə, məsəl üçün, sağ olsun Fövqəladə Hallar Nazirliyindən xahiş elədik ki, gəlib bizə təlim keçsinlər. Bu həm bizim öz kollektivimizə, həm də ki, praktikantları bunlara cəlb edirik. Bundan başqa, biz çalışırıq ki, bütün bu praktikantlar bütün departmanları görsünlər. Çünki gələcək hədəfləri onların atelin top management səviyyəsində hədəf qoyurlarsa, onlar bütün departmanlardan xəbərləri olmalıdır. Və düzdür, içlərində bəziləri egosu yüksək olanlar olur, kompleksli olanlar olur, müəyyən işləri özünə sıxışdırmayan olur. Amma biz rəhbərlər olaraq elə birinci misal üçün deyirəm, primitiv misal, yerə düşən zibili də özümüz götürürük ki, onların gözünün qabağında ki, yəni bu heç də kompleks edəcək bir şey deyil. Ona görə bu sənəti seçən insan düşünürəm ki, bu peşəni sevməlidir və sevdiyi zaman bu komplekslər olmur zaten və müəyyən yerlərə gəlirlər. Və biz həm də təbii ki, onları birdən-birə biz prosesinə buraxmırıq. Onlara hər departmanın müdürlərini bir mentor kimi təyin edirik və sonda onlardan bir növ imtihan kimi götürür. Və əgər sonda onun da dərslərinə mani olmayacaqdır, bir, həqiqətən özünü doğrulduqsa bizim yanımızda, biz ona iş təklifi də edirik. Yəni, normal, full time işdə təklif edə bilirik və bunun yəni, nümunələri də çoxdur. Kifayət xanım da bilir, biz onların da tələbələrindən işə cəlb elədiklərimiz də olub. Düzdür, bəziləri yarımçıq qoyanlar da olub və sonda biz, belə deyək, sertifikatla da onları qiymətləndiririk müəyyən periodda. Belə, yəni, dediyim kimi, bizim ən çox, belə deyək, sizin sualınıza gəlsək, ən çox əziyyət çəkdiyimiz housekeepingdir. Bu çok sağ olun. Demek bir fikrinizi bildirdiğiniz için doğrudan da çok maraqlıdır. Bu sahədə adətən kadrlar gəlir və biraz necə deyim, gözləntiləri fərqli olur uşaqlarında. Amma məsələn bizdə də çox olubdu ki, bu sahəyə bir də görürsüz ali təhsildən gənclərimiz, yəni ali təhsili var, hətta magistr diplomu olan uşaqlar. Bir də görürsüz ki, müraciət edirlər və onlar demək işə təhsil almaq istəyirlər və özlərinə, yəni ki, fikirlərini bildirirlər, belə bildirirlər ki, biz daha çox, yəni sırf bu sahəyə marağımız üzündən və yaxud sırf bu sahəni yəni işdə öyrənmək istəyirik, praktik sahə olaraq öyrənmək istəyirik və belə bir seçim edirlər. Amma yəni ki, yaxşı olardı ki, əlbəttə gənclərimiz yəni karyeralarını artıq necə deyək, yolun yarısında dəyişmək yox, əvvəlcədən düzgün seçim edələr və təhsillərini alalar və hazırda qəbulumuz gedir. İki dəfə olaraq elektron qəbuldu. Mən bir daha gənclərimizə çağırış edirəm və bildirirəm ki, elektron, yəni sadəcə heç bir çətinlik olmadan asan şəkildə imtahansız işlərini verə bilərlər və elə bir sənəd paketi tələb olunmur, sadəcə olaraq elektron şəkildə qeydiyyatdan keçmələri tələb olunur ki, bu da çox bir mobil prosesdir və 5 ixtisas seçimə edə bilərlər. Tələbələr, demək şagirdlərimiz, burada 9-cu sinifdən də, 10-cu sinifdən də və 11-ci sinifdən də, yəni şəhadətnamə və attestatı olan uşaqlar da müraciət edə bilər və peşə təhsilinə müraciət edə bilərlər. Bizim sadəcə olaraq bir şey qeyd etdim ki, belə bir çətinliyimiz də vardır ki, məsələn, bir çox gənclər özlərinə şəxsi kabinet yaradıblar və orada ixtisas seçimi etməyiblər və yəni bildirirəm ki, bu tamamlanmamış, yəni tamamlanmış hesab olunmur, tamamlanmamış bir müraciət isə rəsmi olaraq qəbul olunmur. Mən çox xahiş edərdim ki, şəxsi kabinetdə ixtisas seçimi etsinlər və 5 ixtisas olaraq prioritetliyə görə onları bölsünlər və peşə təhsilinə müraciət etsinlər. Sonra SMS-dən bildiriləcəkdir, telefonlarına bildiriş gələcəkdir və əgər birinci mərhələdən uğurlar keçmirlərsə, təbii ki, ikinci mərhələdə özlərini bir daha sınaya bilərlər.
Burada da aidiyyəti üzrə yenə demək istədiyi bir peşəni yenə seçə bilər və əgər qəbul olubsa, sənədlərini müvafiq peşə təhsili müəssisəsinə gətirib verə bilərlər. Yəqin ki, burada turizm sahəsini seçən demək şagirdlərimiz də olacaqdır. Mən istəyərdim Anar müəllim öz işi barəsində danışsın. Yəqin o da demək turizm sahəsində bayaq qeyd etdiyi kimi demək çalışır, aşpazdır, aşpaz ixtisası üzrə. Və bəlkə siz gənclərimizə belə deyək istiqamətləndirmə verəsiniz. Bu sahəni nəyə görə seçdiniz və hansı imkanları bu sizə açdı bu sahə? Buyurun. Hamını salamlayıram. Bu sənəti seçməmişdən öncə, mən uşaq vaxtından bu sənətliyəm. Yəni 12-13 yaşından. Yəni bu sənətə ümumiyyətlə həvəs olmalıdır, məhəbbət olmalıdır. Yəni böyümək üçün. Yəni sənətdə gələcədə qabağa getmək üçün. Mən hal-hazırda Azərbaycanın fəxri, gənc fəxri kulinariyam. Fəxri turizm işçisiyəm. Yəni medallarım var. 59 medal sahibiyəm. Tək Azərbaycanda yox. Xaricdə də işləmişəm. 4 ölkədə yaşamışam. 53-də olmuşam yarışlarda. İndi hal-hazırda Fairmont Baku otelində böyük aşbaz vəzifəsində çalışıram. Yəni bu sənətə təzə gələn tələbələr elə fikirləşirlər ki, 3 gündən sonra, 5 gündən sonra, 1 ildən sonra yəni hansısa bir vəzifəni tuturlar bu sənətdə. Yox, belə də deyil. Çünki bildiyimiz kimi Fransada, Londonda və yaxud başqa xarici ölkələrdə bizdə məsəl üçün təhsil 1 illik, 3 illik idi. Amma xaricdə bu təhsili həqiqətən də çox oxumaq lazımdır. Çünki hər bir xırda bir şeyə aylarla vaxt ayrılır. Elementar tərəvəzin təmizlənməsinə, yuulmasına, saxlanılmasına aylarla vaxt ayrılır. Ona görə bizə tələbələr ümumiyyətlə bu sənəti seçməmişdən öncə düzgün fikirləşməlidirlər. Çünki bu sənət elə bir sənət ki, yəni az vaxt ərzində böyük bir nailiyyət əldə etmək olmur. Fərq eləməz. Yəni hansı bir ustanın yanında olursansa ol, usta öyrətməlidir və tələbə də öz üzərində çalışmalıdır. Oxumalıdır, öyrənməlidir, axtarmalıdır, araşdırmalıdır. Ümumiyyətlə tövsiyə edərdim hamıya ki, çalışıb ilk öncə milli mətbəxi öyrənsinlər. Çünki heç bir insan, heç bir vətəndaş Azərbaycan dilini bilməmiş xarici dilini öyrənə bilməz. Biz birinci öz dilimizi bilməliyik, sonra xarici dilini öyrənməliyik. Onu gördük, yəni ilk öncə Azərbaycan mətbəxidir. Çünki turizm deyəndə ilk öncə xariciləri fikirləşir. Xaricilərə də hansısa xarici yemək maraqlı deyil. Tutaq ki, biz fransızı fransız yeməyi ilə təcrübələndirə bilmərik. Və yaxud İtalyanı hansısa bir pasta ilə təcrübələndirə bilmərik. Məcburən biz bu sənəti tələbələrə öyrətməliyik ki, onlar gələcəkdə turistlərə və yaxud xarici ölkədə olanda öz milli mətbəximizi layiqincə təmsil eləsinlər və yeməkləri həqiqətən də olduğu kimi qonaqlara göstərsinlər. Yəni, mən indi həqiqətən də acıram şəhərdə restoranların 90%-nə gedəndə milli mətbəx restoranlarına 3-4 can yemək var. Dolmadır, pomidor yumurtadır, kebablardır və salam. Azərbaycan maşallah bu boyda demək olar mətbəx üzrə dünyada tanınmış bir ölkədir. Amma onun mətbəxinin qədimliyini, onun keçmişini heç kim öyrənmək istəmir. Yəni mətbəx dolma ilə və yaxud kebabla bitmir. Ona görə yəni bu sənətə məhəbbət lazımdır. Bu sənətə istək lazımdır ki, hansısa bir yerə çatandan sonra insan yetişir və o yetişməni artıq başlayır göstərməyə. Yəni, birinci təhsil mən deyərim ki, vacibdir. Texnikum liseydir, bu vacibdir. Çünki orada olan müəllimlər hər şeyi göstərirlər, eləyirlər, başı salırlar. Mən məsəl üçün məktəbi qutarandan sonra liseyi bitirmişəm, sonra könüllü olaraq əskərdə olmuşam və sənətdə demək olar 10 il, 12 il işlədikdən sonra universitetə daxil olmuşam. Mən texnologam, ərzaq malanın texnologiyasını bitirmişəm. Ukraynada oxumuşam, sonra Ukraynadan təhsilimi saxlayıb gəlib Azərbaycana davam eləmişəm. Yəni, demək istəyirəm ki, nə qədər təhsillərini davam eləsələr, nə qədər oxusalar, nə qədər öyrənsələr, bu sənətin dərinliyi yoxdur. Yəni, bacardığıca dərinliyə getsinlər, bacardığıca öyrənsinlər ki, gələcədə öz sənətlərinlə söz deyə bilsinlər. Belə. Çox sağ olun fikriniz üçün. Buyurun. Oradan da çox maraqlıydı. Yəni ki, yəni qürur vericidir ki, yəni özünüz özlərinizə çox işləmişsiniz və ilk olaraq bu sənəti seçsəniz də sonra təhsilinizi davam etdirmişsiniz. Və doğrudan da insan ömür boyu öyrənməlidir və təbii ki, iş yerində öyrənmək, yəni praktik olaraq öyrənməyin yerini heç bir təhsil əvəz edə bilməz. Və onu da qeyd eləmək istəyərdim ki, artıq dünyanın bir çox yerində
integre olunmuş programlar mövcuddur və bir çox universitetlərdə də hətta peşə təhsili proqramları artıq mövcuddur. Artıq peşə təhsilini ali təhsillə integre edib, yəni ki, belə bazara çıxarırlar. Çünki belə deyək, qlobal olaraq başa düşülür ki, praktik, yəni iş yerində öyrənmənin buna belə deyək də dual təhsil, yəni usta yanında şagirdlik deyirlər. Bəli. Və onun yerini heç nə vermir və işə götürən üçün əslində iş yerində öyrənən şagird yəni bacarıqları hazır gəlir deyə əmək bazarına daha çox əhəmiyyət kəsb edir. Nəinki sadəcə olaraq nəzəriyyə öyrənib gələn və belə praktik necə deyək sahələrdə turizm kimi, otelçilik kimi sahələrdə bu olduqca əhəmiyyətli bir ünsürdür və təbii ki, işə götürənlər buna yəni ki, böyük əhəmiyyət verir. Bu sahədə, yəni işə götürənlərin necə deyim, işə götürənlərin baxış bucağını, yəni ki, bildirmək üçün Nərminə xanım da istəyərdim öz fikrini izah eləsin. Yəni o da bu sahədə işləyir. Buyurun Nərminə xanım. Bir daha hamıya salam. Çox qəşəng həqiqətən də fikirlər söylənildi. Bizdə yəni tələbələrin gəlməsi, onların təcrübəyə qatılması, onlardan bizim əməkdaşlar hansı ki komandamızda artıq fəaliyyət göstərir olması bu çox önəmlidir və Hüseyinç xanım da düz vurğulayır həqiqətən də bizə də biz maraqlı tərəfik ki bizə hazır kadrlar gəlir. Ən birinci növbədə çünki insan resurslarının üstünə düşür ki, hazır kadr işdə işləsin və komandanın işi rahat olsun. Və burada həqiqətən də bir maraqlı nüans var ki, biri var ki, tələbə gəlir və heç nədə məlumatı yoxdur və heç bir görüntü yoxdur, vizyon yoxdur, fikir yoxdur və biz ona nəsə öyrətməyə çalışırıq. Bu çətin məsələdir. Və burada əsas proses düşür həqiqətən də təhsil aldığı, tələbənin təhsil aldığı yer. Ki, o görməlidir ki, o hara gedir, nələr görməlidir, nə işlər onu gözləyir və fikir yaranır. Və ikinci artıq məsuliyyət bizə düşür ki, hə, onu biz uyğun gördüyümüz yerdə daha da təkmilləşdiririk, öyrədirik, dəstək oluruq. Hər bir təlimlərdə onlara... Yəni, bütün təlimlərdə onlara iştirakını biz mühim bilirik. Çünki elə tələbələr olur ki, hərdən biz onlara deyəndə ki, siz qonaqları birinci siz qonaqları salamlamalısınız. Bəziləri onların baxır ki, axı bəlkə qonaq mənə salam vermək istəmir, mən niyə onu salamlayım? Amma bu bir prosesdir. O əslində o iş yerini əvvəlcədən gördü və prosesin nə olduğunu bizdən öyrəndi. Amma əsas odur ki, onda görüntü yarananda bizə daha rahat olur ki, artıq tələbənin gözləntilərinə uyğun olaraq biz də onu təkmilləşdiririk. Daha da dəstək olur ki, o inkişaf edəsin. Və elmin burada çox böyük rolu var ki, elm elə bir şeydir ki, heç vaxt istifadə elədikcə, yəni daha da yaxşılaşan, köhnəlmir, daha da yenilənir. Və Profesionallıq nə vaxt yaranır? Təhsil və təcrübə bir yerdə olduqda. Hər ikisinin birləşməsindən profesionallıq yaranır. Və ona görə də birinci təhsil, daha sonra da təbii ki, bizim kimi bir çox atellər təcrübəyə aşbazlar olsun, housekeeperlər olsun, digər şöbələrdə hansı ki başlamaq istəyən tələbələr, təcrübəçilər, onlar artıq biz tərəfdən dəstək şəklində daha da profesionallaşırlar. Amma ilkin növbədə həqiqətən də təhsil, burada müəllimlərimizin böyük rolu var, böyük əməyi var. Təbii ki, onlar da o vizyonu yaratmaq, o özlərini gələcəkdə harada görmələrinə dəstək olmaq, yönləndirmək. Artıq yönü istiqaməti bizə gələndə həmin tələbələrin, biz artıq daha da ürəklə onlarla işləyirik və komandamızda onları olduqları kimi qəbul edib daha da inkişafları üçün dəstək oluruq. Bu qədər nəsə başqa bizdə sual varsa, mən sevə-sevə cavab verərdim.
Məncə texniki problem oldu. Nigar xanım xəttə yoxdur. Bəlkə internetlə bağlı problem var deyəsən. Bəli, bəli. Bəlkə Həsən bəy öz belə deyək, bizim məzunumuz olub və artıq özü üçün bir sahibkardır, öz brendini yaradıb və mən təklif etmək istərdim ki, Həsən bəyə söz verək və o öz karyerası haqqında bizi izləyən tamaşaçılara, izləyicilərə məlumat versin. Buyurun Həsən bəy. Salam, Şahid xanım. Salamlıram hər kəsi. Aleyküm salam. Nigar xanım, vurğuladı ki, nəyisə sizinlə düzgün seçmək lazımdır həyatda. Əgər bir şey sevə-sevə edirsənsə, yəni o işi öz işi sevə edirsənsə, demək tapmısan həyatda nəyisə. Yəni o işin arxasına getmək lazımdır. Mən də yəni bu işdə neçə illər bu işdə fəaliyyət göstərirəm. Yəni maraqlıdır bu iş mənim üçün. Yəni həmişə zövqlə işləmişəm. Anar bəy də yəni tanıyır məni. Müsait olmuşum, neçə dəfə görüşmüşük. Allah kimi razı olsun. Sağ olun. Yəni, məqsədim oldu da bu sahədə ki, mənim yəni, o işdə mən irəliləməliyəm, karyera qurmalıyam, tanınmış birini qalıyam, brendlərin sahəndə artırmaq fikrindəyəm, artırmışam da hal-hazırda 23-ə qədər brend hazırlanıb, 16-sı patentləşdirilib, onun tərkib olmaqla, Helenize sırf yəni, əl işi tikilir ital dizaynına, orada ancaq quru metrələrin istifadə olunur da, yəni geyim, kəstum geyinənə həll edə bilər bunlar, nə olan şeydir. Yəni, o da nadir işdir Azərbaycan. Demək olar ki, o işlə məşğul olan çox az adamlar məşğul olur o işlə. Amma fikrim oldu ki, mənim o işə gələn qeyri-adil nəsə bir işlə məşğul olan. Hər kəs elədiyinlə yox, daha çox maraq göstərilən işlə məşğul olmaq lazımdır. Yəni, bir şey hər kəs görə bilir. Amma qeyri-adili görən daha formalaşır, daha çox potensiallaşır, daha çox zəlb edir şəxsi. Bu sahədə gəlişim, yəni, mənim də çox böyük həvəs var bu işdə. Bu işə qarşı, mən də istəmişəm, yəni Azərbaycan, necə ki, xarici brendlər var. Mən istəmişəm, Azərbaycanda bu brendlər yaradılsın. Yəni, bu işin üzərində çox çalışıram. Yəni, layihələr çoxdur. Hal-hazırda, demək olar ki, 10 layihədən ki, 4-ü hazırdır, 6-sının üzərində işlənilir. Layihələrimiz də, yəni, bəncə uğurla inşallah gələcəyini həyata keçirirlər. İnşallah. Yəni, necə deyirik, həvəs varsa o işdə, nəsə eləmək. Həsən, çox sağ olun. Siz deyə bilərsiniz mi, peşə təhsili sizə bu, necə deyim, işinizi qurmaq üçün hansı kimi bilikləri verdi və necə istifadə elədiniz bunu öz işinizdə? Əlbəttə, peşə təhsili bizə çox böyük məqdə halıq mənə. Yəni, peşə təhsilindən qabağı nəyəsə formalaşdırmaq da çətini çəkirdiysə, peşə məqdəsi alınmaq bu. Hansı fikrimizi formalaşdırmaq bizə çox rahat oldu yəni, mənə də. Əvvəl bir, nəyəsə üzərdən bir fikirləşirdimsə təhsil alandan sonra hər kəs bunun şahidi olur da yəqin ki. Daha çox bir fikirləşirsənsə peşə təhsil olandan sonra, hər hansı təhsil olandan sonra beş fikirləşmək üçün bazarlama maliksin. Orada məsələn dərslər keçirilir bizə. Məsələn, iqtisadiyyat dərsində çox maraqlı məsələn, nüanslar toxunurdu məsələn, bazar iqtisadiyyatı, işin qurulma prosesi, işin seçilmə yeri, yəni belə informatika verilirdi, bizim daha fikirləşirdim ki, məsələn, mən bunu eləməmişəm, bundan sonra eləyərdim, eləyirsən və görsən, nəticəsi çox böyük yüksək olur. Yəni, çox beşəli hissəyi çox bizə yəni, köməkli olur. Yəni. Çox yaxşı, biz də sizi, necə deyim, işinizi qurduğunuza çox sevinirik ki, bizim belə məzunlarımız var və yəni, sizə işinizdə uğurlar arzu edirik. Və ümid edirəm ki, gələcəkdə işinizi də genişləndirmək üçün böyük imkanlarınız olacaqdır. Siz ümumən hal-hazırda öz yanınıza hansısa bir şagirdi götürürsünüz mü? Belə bir təcrübəniz də olub mu? Bəli, olub. Belə təcrübələr olub. Yəni, şagirdə çox olub. Arası deyərdim, 20-30 arası. Hətta 5 növbə təşəl istəyirdim tələbələr də olub mənə yanında tələbə kimi. Yəni, praktikan kimi olaraq. Praktiki dərsə keçmişəm, öyrədmişəm. Varsaların tərkib haqqında, vəzirlərin seçimi haqqında, müştərilə necə ünsiyyət qurmaq lazımdır, necə danışmaq lazımdır, hansı məsafədə, hansı fraqmentdə çıxış eləmək lazımdır. Yəni, bunlara ən əsas bunlardır. Yəni, tikə bilərik, kəsə bilərik, yəni, təqdim edərik. Ən əsas müştəri razı salmaq. Müştəri razı salmaq üçün də bəzi məsafələr saxlamaq lazımdır. Danışıqlara, ilk öncə danışıqlar
üstünün üzerine çalışmaq lazımdır. Yani necə gəldi, qarşılamaq olmaz. Müştəri gəlir, məsafə qurmalısan, müştəri gəlir, məsafə, o primeri qədər məsafə saxlamalısan. Yani hər birin incə nöqtələri var. Yani bunlar üzərinə çalışdırdım o şagirdlər. Yani siz tərk fikirləşmək incə, bunu tikdim, kəstim, verdim. O müştəriyi razı salmağın başqa yollarda soxdum. Bunlar da örgədirdim. Yani tələbələr də orada. Çox tələbə, şimdi beşəli sizə yanıma gəlir. Beş tələbəsi mən yanındaydı. Hətta biz tələbə olamaqdır. Bunlar yaxşı təhsil keçdi. Yani razı qaldılar da. Beş növbə beşəli sizə də məncə razı qalmışdı bu praktikada. İndi hər hansı yana öz işinə, bəziləri iş, öz üzərində işlər, bəziləri işləmirlər. Yani belə. Amma harasını işlər, yəni bilikləri oldu. Gələcənə yana olaraq kömək olar bu şeylər. Çox yaxşı, sizə uğurlar arzu edirik. Kifayət xanım, siz məlumat verə bilərsinizmi? Sizin ayrı məzunlarınız harada gedib çalışır və məzunlarınız haqqınızda biraz danışa bilərsinizmi? Hansı peşələri seçirlər adətən və Turizm və Sosial Xidmətlər üzrə Bakı Dövlət Peşə Təhsili Mərkəzinin tələbələri heç təhsillərini davam etdirən var mı? Bu barədə istəyərdim siz məlumat verəsiniz. Çox sağ olun Nigar xanım. Bəli, mən çox belə sevinclə qeyd edə bilərəm ki, bizim bugün Bakı şəhərində yerləşən 4 və 5 ulduzlu otellərin bir çoxunda bizim uğurlu məzunlarımız var ki, bugün onlar öz karyeralarını qurublar, öz əmək fəaliyyətlərini icra edirlər. Və sevinci haldır ki, biz onların uğur hekayələrini öz tələbələrimizlə, eyni zamanda peşə yönüm işlərin təşkilində məktəb tələbələrinə onların uğur hekayələrini paylaşırıq, onları mərkəzimizə dəvət edirik, tələbələrlə görüşünü təşkil edirik ki, gənclərimiz, bizdə təhsil alan tələbələrimiz bu sahədə daha da stimul əldə etsinlər. Digər xidmət sahələri üzrə də, məsələn, tekstil sahəsi üzrə qeyd edə bilərəm ki, bir çox bizim məzunlarımız var ki, özləri artıq sahibkarlar, digər bərbər vizajist, manikürçü, bərbər ixtisasları üzrə artıq özləri öz belə deyək deyək sahibkarlar özləri üçün bir kiçik də olsa bir iş yeri yaradıblar, bu sahədə çalışırlar. Hətta mən deyərdim ki, keçən il bizim 6 nəfər məzunumuz ali təhsil müəssisələrinə bizi bitirdikdən, bizim təhsil müəssisəsini bitirdikdən sonra ali təhsil müəssisəsinə qəbul oldular və bunlar artıq öz, belə deyək də, təhsil müddəti 3 olan qruplarımız üzrə bizim 2 nəfər məzunumuz var idi ki, onlar Bakı şəhərində yerləşən ali təhsil müəssisələrinə qəbul oldular və öz turizm sahəsi üzrə öz karyeralarını daha da yüksəltmək və gələcəkdə daha vəzifələrdə çalışmaq üçün bu sahə üzrə demək təhsil almaq uğuruna nail oldular. Digər sahələr üzrə də mən deyərdim ki, çoxdur. Yəni bu gün də biz həmin demək təməzullarımız daima əməkdaşlıq əlaqələrimizi saxlayırıq. Onlarla telefon vasitəsilə onlayn görüşlərlə dəvət edirik, danışırıq, onları müəyyən belə deyək ki, tələbələrimizə birlikdə onlarla uğur hekayələrini paylaşırıq. Bugün deyərdim ki, mən ixtisaslar haqqında məlumat vermək istərdim ki, bayaq da qeyd etdim, 19 ixtisasımız vardır ki, bu cari tədris ilində də bu istiqamətdə demək, qəbul prosesinə başlanılıbdır və ən çox da tələbat mən deyərdim ki, təkcə qeyd edərdim ki, bəlkə də bizdə deyil, ümumi Azərbaycan üzrə də ən çox tələbat olan ixtisaslardan bir neçəsinin adını çəkəcəm ki, bu aşpazlıq ixtisasıdır. Turizm sahəsində, turizm təşkilatçısı, turizmdə İAŞ üzrə mütəxəssis ixtisaslar var ki, ən çox tələbat bu sahədir və bunu da onunla izah edərdim ki, bugün gənclərimizin turizm sektoruna marağı çoxdur. Onlar bu sahədə özləri üçün karyera qurmaq düşünürlər və ona görə də bu sahələri seçirlər və mən də öz növbəmdə gənclərimizə hər birinə uğurlar arzularam və qeyd edirəm ki, hər bir sevdikləri, seçdikləri peşənin arxasınca geçsinlər. Özlərinin istədikləri ən yüksək zirvəni, ən yüksək nailiyyətə nail olsunlar. İnşallah. Çox sağ olun, Kifayət xanım, məlumatınız üçün. Doğrudan da bizim demək, bəli, belə məzunlarımız var. Ali təhsildən də gələn məzunlarımız var və buranı bitirib ali məktəbə qəbul olan məzunlarımız da var və onlar da bizim fəxrimizdir. Təbii ki, məlumat verdiyiniz üçün təşəkkür edirəm və
Eyni zamanda da bildirmək istəyərdim ki, aşbaz ixtisası həmişə, yəni bir neçə il müddətində, yəni həmişə belə deyək, şagirdlər tərəfindən ən çox müraciət olunan ixtisas olubdu. Aşbazlıq dərsidir, demək, turizm ixtisasları əsasən, mehmanxana inzibatçısıdır. Şagirdlərin marağı bu sahələrə digərlərinə nisbətən nəsə çox olubdu. Həmişə bu trend sezilibdir. Və sizin demək peşə təhsil müəssisəsinin işə götürənlərlə əməkdaşlığını da xahiş edərdim. Bir daha bu barədə deyəsiniz. Ən çox hansı işə götürənlərlə işləyirsiniz və uşaqları belə deyək, gənclərimizin işə demək məşğulluğunun təmin edilməsində, yəni işə düzəlməsində bu özünü nə kimi biruzə verir? Yəni, məsələn, istehsalat təcrübəsi biz keçirik təbii ki, tədris ili müddətində və eləcə də istehsalat təlimi keçilir ki, bu da peşə təhsili müəssisəsində keçilən, belə deyək, praktik yönümlü bir tədrisdir. Bəli. Qeyd etdiniz, turizm istiqaməti üzrə biz ən çox Bakı şəhərində yerləşən 4 və 5 ulduzlu otellərlə əməkdaşlıq edirik. Bugünkü webinarımızda da iştirak edir bir neçə ki, biz tələbələrimiz məhz həmin atellərdə öz praktiki təlimlərini, təcrübələrini keçirlərdik. Sahələr üzrə mən deyərdim ki, tekstil sahəsi üzrə bizim Bakı Tikiş Evi ilə əməkdaşlıq memorandumumuz vardır və biz hər il bu dərs ixtisası üzrə təhsil alan tələbələrimizi Bakı Tikiş Evində təlim və təcrübə proqramına cəlb edirik. Sığorta işçisi ixtisası var. Biz bu ixtisas üzrə atəşkəs sığorta ilə əməkdaşlığımız vardır ki, tələbələrimiz atəşkəs sığorta şirkətində təlim və təcrübə proqramına cəlb olunurlar. Sonra bizdə, məsələn, keçən ildə vardı, mühafizəçi ixtisası vardı. Biz mühafizə ixtisasları üzrə də demək işə götürənlərlə əməkdaşlıq edirik və bu sahədə onların praktiki təlim və təcrübə etmələri üçün imkanlar yaradırıq və mən tekstil sahəsinə toxundum və bir məqamda qeyd etmək istərdim ki, mərkəzimizdə SEF şirkəti ilə birlikdə əməkdaşlıq istiqamətində pandemiya dövründə vəziyyəti nəzərə alaraq da biz tibbi maska istehsalı ilə məşğul oluruq və bu sevindirici haldır ki, bu istehsal sahəsində məhz çalışan demək şəxslər də bizim məzunlarımızdır. Bugün orada günlük istehsalın belə deyək ki, 100 min təşkil edir və bu istiqamətdə çalışan orada işçilərin 70% məhz bizim tekstil dərzi sahəsi üzrə təhsil almış məzunlarımızdır ki, mövcud vəziyyətdə biz onların bu istehsal sahəsində işlə təmin olmasına şərait yaratmışıq. Çox sağ olun Fikrət, çox sağ olun Kifayət xanım. Sizə təşəkkürümü bildirmək istəyirəm sizə, həmçinin də demək sizin məktəbin direktoru Fikrət müəllim Nəbiyevə və bu ilki demək tədris ilində də sizə uğurlar arzu edirəm və əminəm ki, tədris ilini məzunlarınızın demək yüksək məşğulluq göstəriciləri ilə, onların uğurları ilə başa vuracaqsınız. Eyni zamanda mən bir də təkrarlamaq istəyərdim, gənclərimiz nəzərə alsınlar belə göstəriciləri və mütləq karyera seçimi edərkən peşə təhsili müəssisələrinə müraciət etsinlər. Və bir daha təkrar edirəm ki, siz yəni heç bir imtahan vermədən elektron olaraq qəbul ved edu az demək elektron ünvanına girirsiniz və orada qeydiyyatdan keçirsiniz. Şəxsi kabinet yaradırsınız və mütləq 5 prioritet ixtisas seçirsiniz öz maraqlarınıza, öz istəyinizə uyğun olaraq və daha sonra demək SMS vasitəsilə sizə bildiriş gələcəkdir və qəbul olunduğunuz ixtisas üzrə demək yəqin ki, prioritet olaraq öz attestatınızda və yaxud şəhadətnamənizdə uyğun olan demək müvafiq fənlər üzrə ümumi orta balla demək hesablanacaqdır və əgər qəbul olundusa, artıq sənədlərinizi turizm və sosial xidmətlər üzrə Bakı Dövlət Peşə Təhsil Mərkəzinə demək və yəni turizm olmasa da digər ixtisasları seçsəz, təbii ki, digər sahələrə təqdim edə bilərsiniz.
Eləcə də qeyd edim ki, əgər birinci mərhələdə uğursuz alınsa, o zaman ikinci mərhələdə siz təbii ki, seçim edə bilərsiniz və müraciət edə bilərsiniz yenə də öz müvafiq ixtisas üzrə, öz marağınıza uyğun olaraq. Eyni zamanda bir daha xatırlatmaq istərdim ki, mütləq demək şəxsi kabinetinizdə ixtisasları prioritet olaraq seçin. Əks halda müraciətiniz tamamlanmamış olacaqdır və siz cavab ala bilməyəcəksiniz, yəni ki, bu müraciət sayılmır. Kimin bu barədə qeyd eləyəcəyi bir də məqam varsa bildirsin iştirakçılarımızdan, forum iştirakçılarımızdan. Kifayət xanım, sizin heç bir nəsə qeyd edəcəyiniz bir məqam yoxdur ki? Siz hər birini çox düzgün qeyd etdiniz. Mən də peşə seçimi edən gənc hər birinə düzgün peşə seçimi etməyi arzulayıram və uğurlu bir karyera arzulayıram. Ümid edirəm ki, bizim mərkəzimizin də bu ilki qəbul planı üzrə verilmiş ixtisaslarda nəticələrimiz daha yüksək olacaq. Biz də bu namizədlərin uğur hekayələrini növbəti illərdə öz tələbələrimizlə paylaşacağıq. Çox sağ olun, təşəkkürümü bildirirəm bir daha. Mən də yekunlaşdırmaq istəyərdim və hamını bir daha peşə təhsili seçimi etməyə çağırıram və qeyd edirəm ki, bu qısa müddətdə siz təhsil alacaqsınız, lakin bu sizə iş yerində əmək bazarına daxil olmağa daha çox imkan yaradacaqdır və tədris müddətində, təhsil müddətində təbii ki, siz bir çox sahibkarlarla, bir çox sənətkarlarla, bir çox mütəxəssislərlə görüşmək imkanınız olacaq, şəbəkə qurmaq imkanınız olacaq və onlardan birbaşa olaraq təhsil almaq imkanınız olacaq. Bu yolda sizə uğurlar arzu edirəm, əziz gənclərimiz və peşə təhsilinə demək ayın 24-nə kimi, avqust ayının 24-nə kimi qəbul olacaq və daha sonra ikinci tur olacaqdır. Hamını bu qəbul prosesində iştirak etməyə çağırıram. Eyni zamanda hazırda webinar iştirakçılarına məlumat verdikləri üçün, iştirak etdiyi üçün və bizimlə uzun müddətli əməkdaşlığı üçün hansı ki, çox uğurlu olubdu. Öz təşəkkürümü bildirirəm və ümid edirəm ki, indidən sonra da bizim əməkdaşlığımız daha yaxın, daha yüksək səviyyədə davam olacaqdır. İnşallah. İnşallah. Çox oldu. Sağ olun. Sağ olun, çox sağ olun. Sağ olun. Sağ olun. Sağ olun.